Hər vaxtınız, hər anınız xeyir olsun, dəyərli Kanal 2 izləyiciləri. Açıq Söz proqramının canlı bağlantısında xoş gördük sizləri. Əziz dostlar, bugün yenidə ölkə gündəmini dəyərləndirəcəyik. Bugün verilişimizdə ölkədəki bağlaşma prosesi haqqında, ümumiyyətlə ölkə gündəmi haqqında vətəndaş cəmiyyətinin fikrini sizə təqdim edəcəyik. Verilişimizin qonağı Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri tanınmış insan haqları ən müdafiəçisi kimi fəaliyyətlərini görmüş, həm də vətəndaş cəmiyyəti fəalı kimi onu daha yaxşı tanıyırıq. İlqar Hüseynlidir. İlqar bəyi salamlayırıq. Hər vaxtınız xeyir olsun, İlqar bəy. Hər vaxtınız xeyir olsun, xoş gördük. Çox təşəkkürlər, İlqar bəy. Hər halda bu bağlaşma məsələsi neçə gündür ki, bizim verilişlərin gündəmini təşkil edir. Əslində, belə də olmalıdır. Amma çox təəssüflər olsun ki, biz bugün uğurlarımızdan danışa bilmirik. 44 günlük savaşdan sonra hakimiyyətin bu bağlaşma tendensiyasına üz tutması fərqli yozumlara səbəb oldu cəmiyyətdə. Hətta bəziləri bunu 2016-cı il aprel döyüşləri ilə müqayisə etdilər ki, dedilər ki, tərtər cinayəti o döyüşlərin bir növ cəzalandırılması kimi həyata keçirilirsə, bugün də ölkəmizdə bağlaşma 44 günlük savaşda qalib ordunun, qalib millətin cəzalandırılması kimi yozula bilər. Yəni, bu qədər radikal mövqelərin də biz şahid olduq. Hər halda siyasətçiləri eşidirik, media təmsilçilərini eşidirik və vətəndaş cəmiyyətinin də fikri bizim üçün çox önəmlidir. Siz necə düşünürsünüz? Bu bağlaşma nədir? Son günlər sizin açıqlamalarınızda hətta bağlaşmanın ölkə xalqına qarşı, ölkə əhalisinə qarşı bir səlib yürüyüşünə də bənzətmişdiniz. Mən istəyərdim bu haqda sizin fikrinizi eşidək. Təşəkkür edirəm, Rüfət bəy. Bu günləri maraqlı bir məsələyə toxunuruq. Maraqlı o mənada ki, görünən və baş verənlər ölkədə çox ciddi müzakirədədir. İstər vətəndaş cəmiyyəti təmsilçiləri tərəfindən, istər siyasətçilər tərəfindən qeyd elədiniz. Amma doğrudan da çox xaotik bir vəziyyət baş verib. Çox ümitsizlik hökm sürməkdədir. Xüsusən Azərbaycan vətəndaşlarının özləri çox ciddi ümitsizliyə qapılıblar. Ona görə ki, bizim düşüncələrimizlə, cəmiyyətin düşüncələri ilə, dövlətin və dövlətçiliyin baxımından, idarə olunması baxımından vətəndaşlarımızın düşüncəsi ilə faktiki olaraq idarə edənlər və idarə etmə arasında çox bir paradoksal vəziyyət yaranıb. Yəni, bilirsiniz ki, Azərbaycan vətəndaşı 44 günlük savaşda varını, bütün potensialını, gücünü, evindəki ərzağını belə savaşdan, dövlətdən əski, belə deyək ki, gizlətmədi. Bütün resursları ilə dövlətin yanında oldu. Bütün resursları ilə Azərbaycan ordusunun yanında oldu. Bütün resursları ilə xalqımızın döyüşən qüvvələrinin yanında oldu. Mən deyərdim ki, hər şeyini, evinin bütün ən, belə deyək ki, bahalı əşyasına qədər vermək, bu yolda tələb etmək iqtidarında olduğu halda 44 günlük savaşın nəticələri Azərbaycan cəmiyyətini və Azərbaycan vətəndaşını məyus etdir və məyus etməkdədir. Bilirsiniz ki, bu proses təxminən yay aylarından start götürməyə başladı. Əvvəla Azərbaycanda Tarif Şurası kimi bir amorf, bir heç bir, deyək ki, faydası olmayan bir qurum fəaliyyət göstərir. Bunlar dövlətin və vətəndaşların arasında sanki bir narazılıq sistemini daha da genişləndirmək üçün ortaya qoyulmuş, yaradılmış bir qurumdur. Heç bir əsaslandırma olmadan, heç bir iqtisadi və sosial əsaslandırılması aparılmadan ölkədə çox ciddi şəkildə qiymət artımına start verirlər, gedirlər və mexaniki olaraq Tarif Şurası onlara təklif olunan bahalaşmanı dərhal qəbul edirlər. Bu başladı yay ayında, yayın o isti, cıra-cıra aylarında suyun iki dəfə qiymətinin qaldırılması. Yəni, müharibədən sonra insanlar düşünürdü ki, Azərbaycan dövləti, hakimiyyəti
həm də bu yaradılmış barış imkanlarından istifadə edərək cəmiyyətin həm də mali və maddi imkanlarını yaxşılaşdırmasında öz töhfəsini və öz deyək ki, imkanlarını ortaya qoyacaq, amma tərsi baş verir. Dediyim kimi, yayın o isti havalarında birdən-birə Tarif Şurası tərəfindən suyun qiymətinin iki dəfə qaldırılması və Azərsu rəhbərinin milyonluq, milyardlıq gəlirlərinin korrupsiya nəticəsində əldə etdiyi varidatının yayımlanmasının biz şahidi olduq və bu cəmiyyət buna qarşı çox, belə deyək ki, hiddətli bir mövqeydə, aqressiyada oldu. Bundan sonra bilirsiniz ki, Azərbaycanda orta təbəqənin, kasıb təbəqənin daha çox istifadə etdiyi yanacaq növü, 92 markalı benzin yanacaq növü olduğu halda onun da qiymətinin birdən-birə qaldırılmasını biz müşahidə etdik. İqar bəy, mən bir qısa arayış verim ki, yəni söhbətimizin məcrasına da təbii ki, təsir edə bilər. Bizdə dərhal yeni il başlayan kimi yanvar ayının üçündə siz qeyd etdiyiniz kimi 92 markalı benzinin qiyməti deməli 10 qəpik, üzr istəyirəm 20 qəpik, eyni zamanda deməli 80 qəpik 1 manata yüksəldildi. Dizel yanacağı da 60 qəpik idi, 33% qalxaraq 80 qəpiyə yüklədi. Bu olmuşdu yanvarın 4-nə keçən gecə. Bir də yanvarın 31-də yenidən suyu 100% qiyməti qaldırdılar və gəldik yay fəslində iyul ayında. Siz demişkən yenidən qazın və işığın qiymətini qaldırdılar və ondan 3 ay sonra da yenə ötən ay qiyməti qaldırdılar. Yəni bir şeydən adam düşündükcə belə şoka düşür ki, yenə bu qədər öz millətinə qarşı elə müzəffər milləti qoyaq kənara, müzəffər ordunu qoyaq bir kənara. Öz millətinə qarşı bu qədər amansız olmaq olar mı? Üzr istəyirəm, bu arayış verməyə özümə borc bilirəm. Təbii ki, yəni biz 2020-ci ilin, 21-ci ilin həyatımıza daxil olduğu gündən yalnız siz demiş bu bahalaşmanı müşahidə edirik. Tarif Şurası tərəfindən kommunal xidmətlərin bahalaşdırılması, xüsusən qazın, işığın qiymətinin bahalaşdırılması vətəndaşlarımızı çox çıxılmaz bir duruma salıb. Elə bu doğrudan da böyük bir sərib yürüşü kimi qəbul etmək olar. İndi hal-hazırda daha sonra baş verən proseslərə biz nəzər yetirsək, xeyri kifayət qədər xidmətlərin rüsumunda çox fantastik qiymət artımını dəfələr, yəni burada rol oynayır, faizlər yox, qiymət artımını müşahidə edirik. Və xüsusən, deyək ki, həm də biz dövlətin növbəti bir hakimiyyətinin qolu bilirsiniz ki, məhkəmə hakimiyyəti qoludur və məhkəmələrdə rüsumların, məhkəmələrə müraciət rüsumlarının qaldırılması kifayət qədər sensasiyon bir hadisə kimi qiymətləndirildi. Eyni zamanda bilirsiniz ki, artıq xeyli sayda, mən bildiyimə qədər 160-a yaxın xidmətin dövlət xidmətlərinin rüsumlarının qaldırılması haqqında artıq məsələ gündəmdədir. Eyni zamanda bilirsiniz ki, Azərbaycan həm də avtomobil istehsal etməyən, demək olar ki, istehsal etməyən bir ölkədir. Mən bu axırda yekunda bu birləşdirib ümumi bir fikirə gətirəcəm bu statistik məlumatları. Ona görə mən istəyirəm bəri başdan sadalayım bu artan qiymətlərlə bağlı, rüsumlarla bağlı fikirlərimi. Avtomobil bilirsiniz ki, axırda son vaxtlar bu Azərbaycana idxal olunan avtomobil nəqliyyat vasitələrinin aksiz vergilərinin artırılması ilə bağlı çox ciddi məsələ qaldırılıb və bu yanvar ayından bildiyim qədər 2022-ci ildə qüvvəyə minəcək və beləliklə avtomobil bazarına da çox ciddi bir təsir göstərəcək. Təbii ki, bu daha çox şamil olunacaq ikinci əl, üçüncü əl satışda olan nəqliyyat vasitələrinə və bilirsiniz ki, Azərbaycan az təminatlı ailələrinin və orta təbəqənin daha çox almağı gücü və imkanları olduğu nəqliyyat vasitələri məhz bu işlənmiş, yəni ikinci əldən satışda olan nəqliyyat vasitələrdir və burada rüsumların qaldırılması kifayət qədər nəqliyyat bazarına və insanların avtomobil alması üçün imkanlarının tükənməsinə çox ciddi mənfi bir təsir göstərəcək. Yəni söhbət burada nədən gedir? Söhbət ondan gedir ki, doğrudan da
44 günlük savaş bittikten sonra o böyük ümidlerle yaşayan Azerbaycan halkı yalnız sosyal durumun ağırlaşmasını müşahid edir. Yalnız bahalaşmanı müşahid edir. Dediğim kimi, bak həmin o yuxarıda bizim sadaladığımız qiymətləri artırılan deyək ki, enerji daşıyıcıları birbaşa istehsala təsir edən bir məsələdir. Bilirsiniz ki, bu yalnız deyək ki, benzinin qiymətinin qaldırılması, qazın qiymətinin qaldırılması həm də istehsal prosesində çox ciddi təsir göstərir. Daşınma prosesləri zamanı deyək ki, malların daşınmasına və beynəlxalq yük daşıma sistemindən Azərbaycanın özünün məhsullarının Azərbaycana daşınması zamanı bu kifayət qədər qiymətlərin artırılmasına gətirib çıxaracaq. Xam malın daşınmasının qiymət artımına gətirib çıxarır və nəticədə insanların istehlak səbətinin dəyərinin kifayət qədər artmasına gətirib çıxarıb ki, bu da əsasən ərzaq məhsullarının fantastik olaraq bahalaşması həyatımızda, insanların həyatında, vətəndaşlarımızın həyatında çox ciddi problemlərə səbəb olub. Eyni zamanda mən sizə bir faktı deyim ki, bununla bağlı enerji daşıyıcılarının qiymətlərinin də bağlı həm də ölkədə vətəndaşların artıq qış mövsümünə daxil olmuşuq, istilik sistemlərinin qurulmasında da çox ciddi problemlər yaradı. Bilirsiniz ki, insanlarımız daha çox qazla, kombi və digər avadanlıqla evlərini, mənzillərini isindirirlər və artıq qışın sərt deyək ki, ayları hiss olunmaqdadır və beləliklə bu ciddi şəkildə həm də mənzillərin isindirilməsi ilə bağlı çox ciddi böhranlı bir vəziyyətin olacağından xəbər verir. Artıq bu simptomlar vətəndaşlarımız tərəfindən müşahidə olunmaqdadır və mən düşünürəm ki, burada bilərəkdən Azərbaycan xalqının gücünün zəiflənməsinə xidmət edən hansısa bir belə deyək ki, bir qurum, hansısa bir deyək xüsusi bir niyyət ortadadır və mən düşünürəm ki, bax bunun nəticəsi olaraq artıq xalqın sosial partlayışa gətirib çıxara biləcək bir səbəblər ortada davam etməkdədir. Yəni bunun bir sonu olmalıdır. Nə vaxta qədər davamlı olaraq bu bahalaşma prosesi gedəcək? Əslində bir də vətəndaşlarımıza bir məsələdə də xəbərdarlıq etmək istəyirəm ki, ölkədə güya əmək haqlarının və xeyli xidmətləri, üzr istəyirəm, dövlət ödənişlərinin yanvar ayının birindən 2022-ci ildə bu artırılacağı ilə bağlı söz-söhbətlər var. Ya güya ki, bu artımlar o qədər fantastik olacaq ki, bu həm vətəndaşların, həmin bax bu kommunal ödənişlərdə və digər ödənişlərdə itirdiklərini kompensasiya edə bilər. Amma nəzərə almaq lazımdır ki, Azərbaycan vətəndaşlarının, işsizlərin sayı o qədər çoxdur ki, dövlətdən heç bir maaş almayan insanların sayı o qədər çoxdur ki, əgər biz hətta nəzəri cəhətdən cüzi olaraq hansısa bir bu əmək haqqındakı artımlar deyək ki, insanların sosial imkanlarının artırılmasında rol oynayacaqsa, bu da dövlət orqanlarında, dövlət qurumlarında əmək haqqı alan az sayılı insanların həyatına təsir etmiş olacaq. Bəs yerdə qalan asılı əminatlı ailələr, yerdə qalan deyək ki, pensiya ümidinə yaşayan insanlarımızın həyatı ilə bağlı hansı dəyişikliklər baş verəcək? Bununla bağlı suallar ortadadır və heç bir normal və əsaslandırılmış cavablar yoxdur. Mən bir şey də deyim ki, siz bilirsiniz ki, artıq 300 minə yaxın vətəndaşın Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən güya aparılan obyektiv araşdırmalar nəticəsində vətəndaşlarımızın pensiyaları kəsilib, dayandırılıb xeyli vaxtdır və proses davam etməkdədir. Şərti olaraq biz gəlin belə bir şey qəbul edək ki, lap fərz edək ki, əvvəlki illərdə bu insanlar həmin o pensiyaları hansısa sövdələşmə yolu ilə almışdılar. İndi bunlar bunu dövlətdən alırlar. Kimisə ayrı-ayrı insanların cibindən oğurlamırdılar ki. Və dövlət buna vaxtında göz yummuşdursa, vaxtında deyək ki, qabaqlayıcı tədbirlərini görməyib, həmin o korrupsiya və digər faktorlar yolu ilə hansısa bir kəsir insan deyək ki, sövdələşmə yolu ilə bu pensiyanı alırsa, amma bilmək lazımdır ki,
O insanlar həmin o pensiya kartına göz dikən insanlar idi. Hansı ki onların pensiyaları dayandırıldıqdan sonra alternativ hər hansı bir gəlir mənbəyi bunlara təklif olunmuyor. Aqrar sektorda da bilirsiniz imkanlarımız kifayət qədər tükənmiş haldadır. Bu illəri bilirsiniz xeyli sayda təsərrüfatlarda insanların normadan artıq o zoran əkdikləri pambıqları hətta pambığı yığa bilməyiblər. Məsələn biz mən bu yaxınlarda Azərbaycanın aqrar regionlarına səfər etdim. Saatlı, Sabirabad, Ağdam ərazilərində pambıq tarlaları ağappaq qalmaqdadır. Noyabr ayı qurtarmaqda doğru gedir. Dekabr ayı gəlib çatıb hələ də həmin o pambıq məhsulu tam olaraq yığılıb satılmayıbdır. Yəni bunu ayrı-ayrı insanların əkdiyi pambıq məhsulu və ondan güya satışdan gəlirləri əldə edəcək ümidləri puça çıxmaqdadır. Və digər əhalimizin deyək ki, bu xüsusən neft məhsullarının qiymətləri artdıqdan sonra aqrar istehsalın özündə çox ciddi böhran vəziyyət yaranıb və beləliklə aqrar istehsaldan əldə olunan kənd təsərrüfatı bölgəsində yaşayan, aqrar bölgədə yaşayan vətəndaşlarımızın da durumu günü-gündən ağırlanmış və böhran vəziyyətinə gətirilmişdir. Yəni burada söhbət ondan gedir ki, sanki dövlət elə bir ölkə çöküb. Yəni bunu bir balaca loru dildə deyəcək, ümumiyyətlə bütün təsərrüfat subyektləri baş-başına bıraxılıb. Bütün, deyək ki, kommunal xidmətlərlə bağlı, istilik sistemlərinin qurulması ilə bağlı, digər məsələlər hansı ki, birbaşa vətəndaşın yaşayışının, ləyaqətli yaşayışının təminatına xidmət eləcəkdir. Bu sahələrin hamısında bir çöküş var. Ümumiyyətlə, bununla bağlı dövlətin bir ortaq strateji siyasəti yoxdur ki, deyəsən ki, bu strateji siyasət nəticəsində bu problemlər aradan qaldırılacaqdır. Bilirsiniz ki, bu hal-hazırda bizim qarşımıza çox böyük bir, deyək ki, ciddi bir problem dayanır. Bu problem nədən ibarətdir? Yaxşı, biz Qarabağ torpaqlarımızın bir hissəsini işğaldan azad etmişik. Deyək ki, Ağdamda, Füzulidə şəhər salma və yeni qəsəbələrin tikintisi ilə ağıllı kəndlərin tikintisinə start verilib və bu da böyük dövlət büdcəti və vətəndaş hesablarına başa gəlir. İndi əhalinin bax bu artan kommunal xidmətlərdən, artan rüsumlardan, artan borclanmalardan yaranan dövlət vəsaitinə yığılan pulların da əksər hissəsi Qarabağ bölgəsinin bərpasına yönələcək. Bildiyimiz kimi ötən il 2 milyarddan bir qədər artıq bu istiqamətdə vəsait ayrılmışdır və bu ilki büdcədən də haradasa hələ büdcənin müzakirəsi belə deyək ki, geniş şəkildə başlamayıb Milli Məclisdə və hesablanır ki, artıq 3 milyarda yaxın vəsait bu istiqamətdə xərclənəcək. Bir abasında Müdər bəy, Qarabağa bağlı suallarım olacaq, amma büdcə dediniz, yadıma Samir Şərifovun açıqlaması düşdü. Bəli. Samir Şərifov ölkədəki bağlaşma ilə bağlı, yəni bağlaşma mövzusuna bir aydınlıq gətirək, sonra Qarabağla bağlı büdcə məsələsində aydınlıq gətirərik. Samir Şərifov heç bir narahatlığa səbəb yoxdur. Yəni borclanma, daxili borclanma əslində bu büdcənin güclənməsinə səbəb olur. Bu kimi pozitiv bəyanatlar verib. Sizcə görünən tablo ilə Maliyyə Nazirinin açıqlamaları bir-birini örtüşürmü, bir-birinə uyğun gəlirmi? Qətiyyən belə deyək ki, adekvat deyil. Əvvəla ondan başlayayım ki, Maliyyə Naziri Səmir Şərifov bilavasitə bir fikir səsləndirir ki, ərzaq məhsullarının qiymətinin bağlaşması ilə bağlı bizə hər hansı bir məlumatlar daxil olmayıb, belə bir şey yoxdur. Təbii ki, ərzaq məhsullarının bağlaşması ilə bağlı vəziyyəti Samir Şərifov görə bilməz. Niyə? Çünki bu günləri Azərbaycan vətəndaşının, Azərbaycan insanının aldığı və deyək ki, ticarət etdiyi marketlərdən, böyük deyək ki, ticarət mərkəzlərindən Samir Şərifov bilavasitə alış-veriş etmir axı onu görə ki, nəyin qiyməti bağlaşıb, nəyin qiyməti bağlaşmayıb. Samir Şərifov bilmir axı, qarğıdalı yağının qiyməti 2 dəfə, günəbaxan yağının qiyməti 2 dəfə bağlaşıb. Əhalinin az təminatlı ailələrinin istifadə etdiyi
çayın qiyməti kifayət qədər bahalaşıb, o cümlədən digər ərzaq məhsullarının, məsələn, çörəyin qiyməti çəkisi ilə adekvat deyil. Samir Şərifov və digər deyək ki, rəhbər insanların, rəhbərlikdə olan insanların o bir qrup şəbəkənin mən deyərdim. Şəbəkənin ərzağı da deyək ki, geyim əşyaları da fantastik qiymətlərlə dünyanın başqa-başqa ölkələrindən hazır gəlir. Bu insanlar sadə insanın, Azərbaycan sadə vətəndaşının nə əziyyət çəkdiklərini şahid olmurlar. Kabinetlərindən və oturduqları komfortlu nəqliyyat vasitəsindən bir kənara çıxmırlar ki, bölgələrdəki vəziyyəti görə bilsinlər. İnsanların həyat tərzi ilə tanış ola bilsinlər. Yəni bu baxımdan onun bahalaşmanı müşahidə etmək imkanları yoxdur. Biz bu günləri daha çox istinad etməliyik, sorğulara, vətəndaşlar arasında aparılan rəy sorğularına, ekspertlərin, müstəqil ekspertlərin müşahidələrinə əsaslanmalıyıq. Və eyni zamanda Samir Şərifov əgər deyirsə ki, daxili bozulanmanın ümumi ölkədə maliyyə siyasətində hər hansı bir təsiri olmayacaq, mən yenə də deyirəm ki, yenə də bu məsələdə kifayət qədər yanılır. Ümumiyyətlə, ən sadə məntiqi yanaşma borclanmanı inkar edir. Əgər bir ailə modelini götürsək, bir ailəni dövlət olaraq bir model kimi götürsək, Azərbaycan ailələri kreditləşmədən və kreditlərdən nə boyda əziyyət çəkdiyini hər birimiz hər gün şahid oluruq. Və bu kredit borclarına görə, borclamalara görə kreditlərini bağlaya bilməyən, qaytara bilməyən vətəndaşların banklar tərəfindən əmlakının, maşınının, evlərinin müsadə olunmasının şahidi oluruq. Belə onu əgər ailə modelini biraz da böyüdüb dövlət modelinə çevirsək, hər bir borclama sabah hər bir Azərbaycan vətəndaşı üçün bir problemdir. Nə qədər biz dövlətimiz xarici borclamadan miqyasını artıracaqsa, bir o qədər Azərbaycanın daxilində bizim deyək ki, istehsal edək, manat pulun istehsalı da bir istehsaldır. İstehsal eləyən etdikimiz valyutanın nə qədər daha çox korrupsiya deyək ki, faktorlarıyla yuyulacaqsa, mənimsənəcəksə və o dövlətin xəzinəsi boşalacaqsa, bir o qədər xarici kapitaldan, xarici borcdan asılı vəziyyətə düşəcək. Əgər siz fikir verirsinizsə, default olan ölkələrin tarixinə fikir versək, default olan ölkənin tarixində nəyə görə bu proses baş verib, çox demək ölkənin öz daxili resursları kifayət qədər korrupsiya faktorunun təsiri altında dağıdılıb və məcburi borclamalar gediblər və borclamalar nəticəsində məlum olub ki, dövlətin xəzinəsindəki pulla dövlətin asılı olduğu başqa kapital ölkələrindən asılı olduğu borclamalar bir-birini artıq tənzim olaraq bağlaya bilmir və nəticədə həmin ölkələr default olmaq default olmaqla nəticələr və mən düşünürəm ki ölkəmizin düşünülməmiş xarici borclamaları nəticə etibarilə Azərbaycan da bu risklər altına qoya bilər və buna görə də bizim bugünkü Azərbaycan dövlətinin qarşısında olan ən birinci növbədə ən birinci vəzifə məhz Azərbaycanın öz daxili ehtiyatlarını, valyuta imkanlarının hər qəpiyini ölçüb biçib xərcləmək olmalıdır. Hər qəpiyini korrupsiya siyasətindən xilas etmək olmalıdır. Böyük bir izdihamlı korrupsiya siyasətindən xilas etmək olmalıdır. Əgər bu günləri deyək ki, bizim ən çox belə deyək Azərbaycan dövlətinin ən çox maliyyə depolaşdıran şirkəti, dövlət şirkəti Azərbaycan dövlət neft şirkətidirsə Sokar dəhşətli borclamadadır və dəhşətli deyək ki, maliyyə itirilmiş maliyyə imkanına məhkumdur. Yəni belə olduğu halda bizim ölkənin maliyyə nazirinin bu günləri bunu heçə saymağı və belə deyək ki, narahatçılıq üçün əsas olmamaq kimi bəyanatlar verməsi təəssüf edicidir və mən bunu düşünürəm ki, bu məsələ ciddi şəkildə hər tərəfli böyük bir deyək ki, komandanın müzakirəsinə çıxarılmalıdır. Mən hesab edirəm ki, bu artıq bir şəbəkə mövcuddur. Dövlət hakimiyyət idarə etmə orqanlarında bir şəbəkə mövcuddur. Həmin şəbəkə ölkəni elə bir çöktürücü bir vəziyyətə
gətirib çıxarıblar, çıxarıblar ki, onların artıq bunu yenidən belə deyək ki, bərpa etməyə, reabilitasiya etmək imkanlarına bu komanda malik deyil. Və mən düşünürəm ki, istər Azərbaycanın qanunverici hakimiyyəti, istər Azərbaycanın icra hakimiyyəti tamamilə kökündən yenidən dəyişməlidir ki, və yenə də mən bunu hər dəfə vurğulayıram ki, milli qüvvələr hakimiyyətdə gətirilməlidir, vətənpərvər qüvvələr hakimiyyətdə təmsil olunmalıdır ki, bunlar artıq bu ölkənin reabilitasiyası ilə məşğul olmalıdırlar. Burada həm səhiyyənin reabilitasiyasından söhbət gedir, burada həm maliyyə reabilitasiyasından söhbət gedir, burada həm belə deyək, iqtisadiyyatın, aqrar sektorun reabilitasiyasından söhbət gedir. Durum çox ürək açan deyil, ağırdır və mən düşünürəm ki, artıq bununla bağlı kifayət qədər həyəcan təbili çalınmalıdır. Çox təşəkkürlər İlqar bəy. Sokarın adını çəkdiniz, yəni zərərlə işləyir. Bu millət bu neftdən yalnız bədbəxtçiliyinin bir tablosunu gördü ayağının altında. Digər tərəfdən başqa bir qurum da var, o da zərərdən işləyir, amma dünyada ən baha bileti satır, o da azaldı. Mən sizə bir rəqəm deyəcəm. İstanbuldan Moskvaya uçan gediş və dönüş təyyarə bileti əlbəttə bagajsız. $124 Bakıdan Moskvaya uçan təyyarə bugün ən yaxşı halda sən Aeroflot ala bilərsən. Azalın qiymətinə baxdıq, Azalın qiyməti $550. Yəni bu qədər insanlara zülüm eləyir bu Azaldır. Amma mən başqa cür düşünürəm. Biz indi Samir Şərifovu qeyd edirik, Sokarı qeyd edirik, Azalı qeyd edirik, digər qurumları qeyd edirik. Amma bu ölkədə hər kəsə bəllidir ki, bu ölkədə prezidentin iradəsi olmadan heç bir addım atmaq mümkün deyil. Mən istəyərdim söhbətimizi bu məzrada davam edək ki, bu əhali məmurdan narahatdır. Özəlliklə savaş dönəmindən sonra, bu 44 günün savaşdan sonra prezidentin imici də yüksəldi. Bir müzəffər Ali Başkomandan obrazı var ortada və insanların prezidentə münasibəti bugün belə deyək, məmurdan fərqlidir. Sizcə prezident bu bağlaşmanı, bu insanların yaşayış səviyyəsini görmürmü? Niyə müdaxilə etmir? Valla bu sual hamını düşündürən bir sualdır, hamını maraqlandıran bir sualdır. Əgər siz xatırlayırsa bir neçə il öncə mən deyərdim, ölkə prezidenti belə bir məsələ ilə bağlı fikir səsləndirdi ki, bugünə qədər mənim baş verənlərlə bağlı yetərincə və vaxtında məlumatlandırmayıblar. Məlumat imkanlarım birbaşa mənə heç vaxt çatmırdı bütün narazılıqlar, təkliflər, şikayətlər. Amma artıq bugündən sonra mən birbaşa mənbədən məlumat almaqla bu məsələni aradan qaldıracağım. Xatırlayırsa, hətta prezidentin regionlara səfəri oldu. Mən xatırımdadır ki, necə ona məktublar verirdilər. O Beyləqanda, məsələn, bir görüş xatırımdadır ki, Beyləqanda vətəndaşlarla prezidentin bir görüşü oldu, ona məktublar verirdilər, dərhal şikayətlərini səsləndirirdilər filan. Amma və ölkə prezidenti də bəyan elədi ki, o artıq informasiya kanalları ilə mütəmadi özü bilavasitə məlumat almağa başlayıb, sosial şəbəkələrdən bilavasitə məlumat almaqlara başlayıb və ölkədəki durumla bağlı onun artıq bilavasitə birbaşa informasiya imkanları var və hər şeydə məlumatlıdır. Yəni, ola bilsin ki, mən biraz cümlədə cümlə fikri ifadə edərkən dəqiqliyinə qədər cümlə və cümlə fikri ifadə etmədim. Bu kontekstdən çıxarılmış kimi görünməsin. Amma ümumi mahiyyəti mən izah elədim ki, həmin prezidentin bir yanaşması bundan ibarət olmuşdur. Əgər o yanaşma bugünə qədər də, bugün də qüvvədə qalırsa, ehtimalımız var ki, və hətta bunu ehtimal yox birbaşa da demək olar ki, prezidentin ölkədə baş verənlərlə bağlı məlumatı var. İstər Tarif Şurasının çıxardığı bu oyunlardan, istər heç bir əsası, belə deyək, iqtisadi əsaslandırması olmayan
kommunal xidmətlərin artırılması ilə bağlı, rüsumların artırılması ilə bağlı, sürücülük vəsiqəsində nə qədər maliyyə dəyəri var ki, onu birdən-birə 20 manatdan tutaq ki, 40 manata qaldırırlar. Və yaxud da ki, belə deyək, ümumi vətəndaşlıq pasportunun rüsumunu 40 manatdan 60 manata qaldırırlar. Boşanma ilə bağlı və evlənmələrlə bağlı o sadə bir şəhadətnamə sənədin təqdim olunması ilə bağlı qiyməti 2 dəfə qaldırırlar. Yəni fikir verirsiniz və bütün bu notariat xidmətlərinin qiymətinin qaldırılması, məhkəmə müraciətlərin rüsumlarının qaldırılması və bunlar hamısı bilavasitə tənzimlənir Azərbaycan Respublikasının dövlət rüsumu haqqında qanunla. Və Azərbaycan Respublikasının dövlət rüsumu haqqında qanunu yekunda imzalayan şəxs ölkə prezidentidir, bilirsiniz. Bütün qanunvericilik, deyək ki, təşəbbüsləri, qanunvericilik, qanunvericilik aktları əgər bilavasitə hansısa bir neçə oxunuşda Milli Məclis tərəfindən qanun qəbul olunursa, yekunda həmin qanunları Milli Məclisə təqdim edən qurum prezident və prezidentin administrasiyasıdır. Və bu baxımdan mən düşünürəm ki, bu məsələ daha çox ciddi maliyyə durumunun Azərbaycanda şiddətlə pisləşməsinə və korrupsiya nəticəsində ölkədə baş verən maliyyə oğurluqlarının xəzinəmizi kifayət qədər boşalmasına söykənən bir məsələdir. Yəni, çıxılmaz durum deyəndə bəzən insanlar çıxılmaz duruma qalırlar, düşürlər. Yəni, ölkə prezidenti, ölkə rəhbərliyi də ola bilsin ki, o qədər çıxılmaz duruma düşüb ki, artıq bax bu dövlətin xəzinəsini, büdcəsini bu tipli manevrlarla nəyin bahasına olursa olsun dövlətin büdcəsinin biraz da artırılması ilə bağlı kimlərəsə təkliflər verir və bu təkliflərin də nəticəsində həmin ən yaxın, ən yaxşı daha əl çatan demək nədir? Rüsumları qaldır, qiymətləri qaldır, kommunal xidmətləri qaldır və s. və ilə axır. Niyə mən bu fikirə gəlirəm? Ona görə ki, bilirsiniz, kifayət qədər artıq maliyyə ehtiyacları yaranıb ölkənin və bu maliyyə ehtiyacları əgər ortada olmadıqda onda xalqa deyək ki, o söz verilən, vəd verilən infrastruktur layihələrindən tutmuş sosial layihələrin həyata keçirilməsi mümkünsüzləşir və bu mümkünsüzləşdikcə də təzədəndən nə etmək lazımdır? Xalqın cibindən oğurub xalqın özünə qaytarmaq kimi bir prinsiplər var. Bilirsiniz ki, belə şeylər başqa dövlətlərdə çox geridə qalmış, inkişafdan geri qalmış dövlətlərdə bu tiplə məsələlər tətbiq olunub, belə deyək ki. Və buna görə də nə edirlər? Xalqın cibindən qaldırıb, xalqın oradan maaşını qaldırılması ilə bağlı balanslaşdırılmış siyasətə üstünlük verirlər və bununla da bağlı bilirsiniz ki, ölkə prezidentinin bilavasitə müraciəti oldu ki, biz gələn ildən fantastik artırımlar olacaq, fantastik qiymət artırımlar, üzr istəyirəm, maliyyə artırımları olacaq hər bir ailənin büdcəsində biz maaşları artıracaq, pensiya təminatlarını artıracaq. İndi gözləyək görək bu artırımlar bizim Azərbaycan vətəndaşının cibinə nə qədər müsbət təsir edəcək. Yəni deməkdə məqsədim odur ki, mən düşünürəm ki, bu tipli balanslaşdırılmış siyasət bilavasitə yuxarıdan aşağı vertikal olaraq tənzimlənir və bu vertikalın da vektorunda ən başında dayanan prezident və prezidentin administrasiyasıdır. Düşünürəm ki, bu barədə bunların məlumatı var, amma hansısa ola bilsin ki, hakimiyyət daxilində böyük qruplaşmalar artıq o ortada həyata keçirdikləri maliyyə cinayətlərinin örtbasır olunmasını təmin etmək üçün artıq geriyə yol buraxmadan bu imkanlarını birbaşa xalqın üzərinə yönətmək Təşəkkürlər İlqar bəy, bir məsələni sizdən soruşmaq istəyirəm. Əhali arasında da belə bir şayiə mi deyim, fikir mi deyim, bəlkə də düşünülmüş şəkildə piyasaya buraxılmış, əhalinin müzakirəsinə buraxılmış, bəlkə də psixoloji faktordur bunlar ki,
Bu qədər müharibədə xərclər çəkildi, indi də xərclər çəkilir. Bunu o xərcləri ödəmək lazım. Siz necə düşünürsünüz? Bu 44 günlük müharibədə silah aldıq, uçan belə deyək də, bayraqdarlar, haroplar və s. Bunlar ağır xərclərə başa gələn. Bunların bugünkü bağlaşmaya aşağı yuxarı təsiri var mı? Təbii ki, bilirsiniz, müharibə aparan ölkədə çox böyük maliyyə itkiləri baş verir. Bu maliyyə itkiləri təbii və bir mənalı şəkildə baş verir. Burada sizin dediyiniz kimi silah sursatının alınması, texnikaların alınması, eyni zamanda müharibə belə deyək ki, qabiliyyətinin təminatı üçün kifayət qədər mal materiallarının alınmasına böyük vəsaitlər xərclənir. Və bu baş verəndə təbii ki, yenə də həmin o vəsaitlərin yeri doldurulmalıdır. O vəsaitlərin deyək ki, xərcləmələrlə bağlı daha çox tənzimləmələr də həyata keçirilməlidir ki, o büdcədən aparılan, büdcədən baş verən itkilərin yerini bu və ya digər formada doldurmaq imkanı əldə olunsun ki, nəticədə insanların sosial və digər qayğılarının da qarşılamaq növbəti illərdə mümkün ola bilsin. Amma hansı ölkələrdən söhbət gedir? Əgər biz bunu bu günləri bilavasitə bizimdən düşmən olan Ermənistanın itkilərinə yönəltsək diqqətimizi, təbii ki, Ermənistan kimi bir dövlətə bu çox dəhşətli bir ağır maliyyə itkiləri kimi qəbul oluna bilər. Amma bir halda ki, Azərbaycan tam bütün dünyaya öz enerjisinin satışını həyata keçirir, enerji daşıyıcılarının satışını həyata keçirir və eyni zamanda bilirsiniz ki, Azərbaycan Avropanın ən böyük qaz ixracatçısı, qaz təminatçısı rolunu oynayan bir dövlətdir və belə olan halda bizim axı dərhalda həmin neftdən və enerji daşıyıcılarından gələn gəlirlərimiz həmin itkilərimizi elə yerindəcə, anındaca kompensasiya eləyir. İndi mən sizə bir faktı deyim. Ötən illəri dövlət büdcəsi müzakirə olunarkən Azərbaycan neftinin qiyməti 40 dollardan, bareli 40 dollardan götürülmüşdü. Amma hal-hazırda Azərbaycan neftinin barelinin qiyməti artıq 70, bildiyim qədər 70-72 dollar civarına qədər bahalaşıb. Ortada az qala bizim yarı-bayarı o dövlət büdcəsində nəzərdə tutulan neftin qiymətindən bahalaşma baş verir. Və bu bahalaşmadan biz dövlət büdcəsində 6-7 milyard dollar manat artıq vəsait daxil etmişik. Düzdür mü? Hətta nəzəri cəhətdən biz müharibəni apardığımız dönəmdə olan itkilərin özünü müharibədən sonraki dönəmdəki bu neftin qiymətinin bahalaşması artıq kompensasiya eləyib. Yəni bu günləri biz durub desək ki, hər atdığımız deyək ki, bombaya görə, hər atdığımız patronlara və sinariyyatlara görə biz kifayət qədər itkilərə məruz qalmışıq və bunun yerini vətəndaşlara zülüm verməklə onların o kommunal imkanlarını tükətməklə qiymətləri bahalaşdırmaqla biz bunun yerini doldurmalıyıq. Burada yanaşma kökündən səhv olacaq. Çünki xalqın da deməyə sözü var. Çünki xalq deyəcək ki, sən müharibəni aparandan neftin qiyməti 40 dollara idi. İndi müharibəni qutarmışsan, neftin qiyməti 70 dollara qalxıb. Yaxşı, o artan 35 dollar bizə lazım deyil. Elə yerdə qalan 40 dollar... 80 eləyin onu, artıq 80 dollar. 80 dollar. Siz təsəvvür edin ki, tam olaraq 100% qiymət bahalaşıb neftin, deyək ki, büdcədə ötən iki qiyməti ilə, nəzərdə tutulan qiyməti ilə müqayisədə. İndi xalqın haqqı var mı deməyə ki, qardaşım, bu 40 dollarla sən müharibədə itirdikləri kompensasiya ilə, bahalaşmış 40 dollarla da mənim həyat təminatımı yaxşılaşdır.
Axı mən evimin, eşimin bütün hər şeyini mən də sənə kömək edib müharibəyə yönəltmişəm. Nə qədər biz müharibəyə yardımlar etdik, müharibəyə dəstək olduq. Elə Azərbaycan vətəndaş cəmiyyətinin böyük bir təşəbbüs kampaniyası işə salındı. Məsələn, şəxsən mən özüm generatorla, çadırlarla, ərzaqla, dərman preparatları ilə kifayət qədər Azərbaycan döyüş vaxtı ordusuna dəstək etdim və yardım kampaniyasına qoşuldum. O cümlədən Azərbaycanın iş adamlarından tutmuş vətəndaş cəmiyyəti təmsilçilərinə qədər müharibədə dövləti tək buraxmadılar. Biz də kifayət qədər Azərbaycan vətəndaşı, hətta evinin həmin o kənddə bu günləri əziyyət çəkən bizim analarımız təndir təndir çörəyi bişirib orduya verdilər. Yəni, evinin ərzağını göndərdilər, hazır bişirdikləri uşaqlarına qazanlarının yeməkləri göndərdilər orduya. Yəni, bu vəhdətin, bu Azərbaycan cəmiyyətinin ordu, vətəndaş, dövlət birliyinin elə bir mükəmməl bir modelini bir şahid olduq ki, bəlkə də biz digər dövlətlərə bu örnək ola bilərdi. Amma bu günləri biz durub desək ki, müharibə bitib və biz bu günləri artımları ona görə edirik ki, o itirdiklərimizi kompensasiya edək, təkrar edirəm təzədən, Azərbaycan cəmiyyətinin, Azərbaycan əhalisinin deməyə sözü var. Sən müharibə edəndə neftin qiyməti 40 dollar idi, indi neftin qiyməti 80 dollardır. Niyə görə sən mənim təzədəndən cibimə bu cür dəhşətli baskı edirsən? Bəli, bəli. Haqlısınız. Elə müharibədən danışdıq. Qarabağda da durum son günlər nigaranicidir. Qarabağ qazisi Saliyev Rüstəmlinin aclıq elan etməsi özü də nigaranicidir. Əslində bir faciədir. Dünən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıralı bir üzvünü Aqil Hümmətovu 10 illik həbsə məcbur ediblər. Çox maraqlı bir tendensiyadır. Akif Çovlarov kimi cəlladı həbsxanadan buraxırlar. Amma kimsəsiz birini öncə psixiatrik xəstəxanaya sonra 10 illik həbsə məcbur edirlər. Nələr baş verir ölkədə? Bu qədər acımasız olarmı? Yəni, sizin düşüncəniz nədir? Və mən istəyərdim bu söhbə, bu nigarançılıqlar fonunda bir də Qarabağdakı nigarançılığı əlavə edeyim və bu haqda sizin fikrinizi eşidim. Buyurun, İqar Bey. Biz uzun müddətdir daxili siyasətdə bax bu yaranmış vəziyyətin həll olunmasını tövsiyə edirik. Böyük bir barış mexanizminin işə salınmasını tövsiyə edirik. Çox təəssüflər olsun ki, bu baş vermir. Azərbaycan dövlət idarə etmə strukturlarına, hakimiyyət orqanlarına yeni-yeni müxtəlif simalı, müxtəlif formalı belə deyək, öz düşərgəsinə deyək ki, öz prinsiplərinə və dövlətçilik, demokratik idarə etmə prinsiplərinə xəyanətkarlıq eləyən belə deyək, müxalif qurumlar sırınır, müxalifət partiyaları sırınır və o partiyaların təmsilçilərini televiziyanın ekranlarına çıxardıb özlərini, dövləti, prezidenti, hakimiyyəti tərifləttirməklə məşğuldular və bilməlidirlər ki, həmin prinsiplərə, həmin Azərbaycan cəmiyyətinin gözləntilərinə xəyanət edən insanlar bir gün gec, bir gün tez lənətlənəcəklər və bu Azərbaycana bu yaltaqlıq, Azərbaycana bu simasızlıq modelinin tətbiq olunmasında iştirakçı olduqlarına görə Azərbaycan cəmiyyəti onları kifayət qədər bugün də lənətləyir və lənətləyəcək və bunlar sadəcə olaraq Azərbaycan hakimiyyətinə belə bir arxançılıq yaradırlar ki, güya elə siyasi müxalif düşüncədə olan insanlar bunlardır və bunların da yanaşması hökumətlə mövqeyləri üst-üstə düşür. Belə deyil. Və bu mənada biz həmin Saliyev Rüstəmlinin həbs olunması ilə bağlı əvvəldən də fikrimizi bildirmişdik ki, belə bir Qarabağ qazisinin ümumiyyətlə həbsxanaya atılması prinsipsizlikdir. Əgər bu günləri o şəxsin
Gədəbəyin ermənilərə belə deyək, təslim olmasına imkan verməyən, əksinə başkəndin və digər yaşayış məntəqələrinin ermənilərdən geri alınmasında müstəsna xidməti olan bir şəxsin və Rusiyadan sonra da gedib biznes qurub kimlərəsə, lap deyək ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıravi üzvlərinə, həbsdə olan üzvlərin ailələrinə yardım göndərirsə və bunu bunu qabağını qarşısını almaq məqsədi ilə onu deyək ki, həbs edirlərsə, bu cəmiyyət üçün, Azərbaycan cəmiyyəti üçün heç bir müsbət bir çalarlar vəd etmir. Və mən düşünürəm ki, onun həbsdən azad olması Azərbaycanda bir düşmənçilik siyasətinin deyək ki, davamını ortaya qoyur. Eyni zamanda siyasi konkret olaraq müxalif fikirə görə bir siyasi quruma qarşı hansısa bir davamlı baş verən bu hadisələr, bu həbslər cəmiyyətin çox tərəfli və çox sayılı nümayəndələri tərəfindən, müxtəlif vətəndaş təmsilçiləri tərəfindən pislənir və məhkəmə hakimiyyət orqanlarının Azərbaycanın əsas deyək, hakimiyyət qollarından biri olan məhkəmə hakimiyyətinin nə dərəcədə siyasi konjunkturiya tabi olduğunu, siyasi deyək ki, siyasi komandaya, hakimiyyət orqanlarından asılı olduğunun nümunəsini ortaya qoymuş olur və bu da müstəqil məhkəmə hakimiyyətləri haqqında yaranan, yaratmaq istədikləri bir obrazı tamamilə darmadağın edir. Mən fikrimi ona gətirmək istəyirəm ki, əgər bu günləri özünü müxalif komanda, müxalif bir partiya, müxalif qurum kimi hesab eləyən bir siyasi lider kimi görünməyə çalışan şəxs, əgər Salih Rüstəmlilinin həbsdən azad olunması ilə bağlı kampaniya qoşulmursa və bunu tələb etmirsə, o Azərbaycan xalqına ən böyük ziyan vurmuş, Azərbaycan xalqına qarşı ən böyük mövqe sərgiləyən bir lider kimi yaddaşlarda qalacaq və onun müxalif obrazının olması haqqında fikirlər formalaşdırmaq əbəssizdir. Yəni bu mənada bax bu həbslər həm də Azərbaycanın 44 günlük müharibə dönəmində yaradılmış milli birlik, milli həmrəylik konsepsiyasının özünü tamamilə darmadağın edir və buna qarşı görünür hansısa maraq qüvvələri, hansısa maraq konfliktlərini yaratmaq istəyən belə deyək ki, şəxslər var, siyasi qüvvələr var və bunun fəsadları mən düşünürəm ki, heç də gələcək üçün yaxşı bir şey vəd etmir. O ki, qaldı bizim Qarabağda baş verənlərlə bağlı, şübhəsiz ki, bizim əvvəldən də mövqeyimiz bundan ibarət olub ki, kapitulyasiya deyilən fikir tam olaraq %100% belə deyək, cəmiyyətə ötürülməsi doğru deyil. Çünki kapitulyasiya o aktdır ki, orada bütövlükdə tamamilə itirilmiş torpaqlar digər dövlətə geri qaytarılır və həmin döyüşün ikinci tərəfi məğlub kimi təqdim olunan tərəf özü bilavasitə öz ölkəsində məğlub olduğunu və bu müharibədə uduzduğunu bəyan etmiş olur. Amma əfsuslar olsun ki, erməni tərəfi hələ də uduzduğunu bəyan etmir. Sadəcə olaraq öz ölkələrində belə bir fikir formalaşdırırlar ki, onlar müvəqqəti olaraq savaşı sülh məramlı qüvvələrin imkanları hesabına dayandırırlar. Amma dünən bilirsiniz ki, Şuşada Azərbaycan postuna ermənilər tərəfindən qumbara atıldı. Bir avasıda Şuşa şəhərinin girişində mən o postdan keçmişəm və o bir avasıda Şuşaya giriş qapısıdır. Həmin əraziyə erməninin rahat gəlib çıxmağı və bizim postumuza qumbara ataraq hərbçilərimizi yaralaması. Eyni zamanda Basarkeçər ərazisindən Kəlbəcərin davamlı olaraq dünənləri artilleriya atəşinə tutulması və ermənilər tərəfindən həm də Cərimux istiqamətindən Azərbaycan ordularının atəşə tutulması bilavasitə onun göstəricisidir ki, bizim dediyimiz və düşündüyümüz kapitulyasiya və müharibənin
üç tərəfli sazış əsasında sülh sazışının baş verməsi bir deyə, özünü doğrultmadı. Demək ki, müharibə prosesi hələ də davam etməkdədir. Mən düşünürəm ki, biz vaxtında biz müharibəni tam olaraq qələbə ilə başa çatdırılmaqla bağlı belə deyək ki, biraz da pafoslu bəyanatlarımız olmamalıydı. O vaxta qədər ki, biz Xan kəndini, Xocalını, Əsgəranı və Şuşa və onun ətrafında qalan, yerdə qalan kəndlərimizi, yaşayış məntəqələrimizi tamamilə düşməndən azad etməsəydik. Eyni zamanda Ağdərəni demək olar ki, bu günləri tamamilə biz işğal altından azad edə bilməmişik. O cümlədən Laçın koridorunda baş verən proseslər özü Qarabağ siyasətində fərqli bir düşüncənin ortaya qoyulmasını artıq tələb edir. Və mən düşünürəm ki, Qarabağ siyasətində bu yarımçılıq bizim üçün həm də gələcəkdə yeni bir müharibə ocağının qalmasına gətirib çıxarmışdı ki, bu da nə vaxtsa biraz gec, biraz tez onun baş verməsi ehtimalı hər birimizi narahat edir. Və bu mənada biz düşünsək ki, Dağlıq Qarabağın statusu düzdür. Biz konstitusion olaraq ölkə prezidenti tərəfindən bu elan olunub ki, biz artıq Dağlıq Qarabağ deyilən bir statusu yoxdur. Amma de facto ermənilər tərəfi bu statusdan əl çəkməyiblər. Hətta Sarkisyanın mən Qarabağ torpağında oturmuşam deyə prezidentimizə belə bir mesaj göndərməyi yenə də bizim üçün qəbul olunmayan bir haldır. Mən düşünürəm ki biz beynəlxalq savaşda da hələ də tam olaraq mütləq qalibiyyətə nail ola bilməmişik. Azərbaycan yerləşdiyi geopolitik zonaya biz fikir versək, eyni zamanda Azərbaycan şərq tərəfdaşlığı regionunda yerləşən bir ölkədir. Hətta şərq tərəfdaşlığı ritorikasında da Dağlıq Qarabağ, Nagorno-Qarabağ terminləri istifadə edilməkdə davam edir. Eyni zamanda ATƏT-in Minsk qrupu cəhənnəmə getdi deyilən fikir də özünü doğrultmur. Çünki ATƏT-in Minsk qrupu ilə müxtəlif tərəfli görüşlər davam edir. Dövlət rəhbərlərinin, hakimiyyət qurumlarının, nümayəndələrinin görüşləri davam edir və bu bir avası onun göstəricisidir ki, bizim düşündüyümüz 100%-li qələbə cəmiyyətə ötürülməsi hələlik bir qədər vaxtından əvvəl və yanlış addım olmuşdur və nəticə etibarilə biz Qarabağın tam 100% belə deyək, ərazilərimizin azad olunmayana qədər biz həmin o sayılığımızı özümüzdə saxlamalıyıq, müharibə təhlükəsini özümüzdə saxlamalıyıq və mən düşünürəm ki, burada Türkiyənin hakimiyyət qurumlarında, Türkiyə dövlətinin də bu məsələdə məsuliyyət yükünü bilavasitə onlar da daşımalıdırlar. Mən ona görə bunu deyirəm ki, bu proseslərin bu məcraya gəlməsi həm də Türkiyə Cumhuriyyəti istər prezidenti Cənab Erdoğanın, istərsə də silahlı qüvvələrinin komandanı Hulusi Akar'ın da davamlı olaraq Azərbaycan müharibəsində və bizim 100% mütləq mənada qələbə ilə prosesin başa çatması ilə bağlı bəyanatlar verməsi mənə elə gəlir ki, beynəlxalq siyasətdə də bizim əleyhimizə işləyə bilər və bu mənada biz hər zaman bu istər beynəlxalq aləmdə istər daxili ritorika üçün həm də o fikri formalaşdırmalıyıq ki, biz hər zaman, hər an həm də bu geridə qalan torpaqlarımız azad olması üçün müharibəyə hazır olmalıyıq. İlqar bəy, çox təşəkkür edirəm. Biz yayımızın sonuna gəlib çatdıq. Sonda yenə də vizyon necə görürsünüz? Qarşıdakı aylarda ölkənin durumu necə görürsünüz? Bir neçə dəqiqə ərzində həm Qarabağla bağlı da fikrinizi tamamlaya bilərsiniz bundan bağlı. Çox maraqlı olardı. Vizyon ondan ibarətdir ki, qışa doğru Azərbaycan vətəndaşının sosial durumu bir qədər də ağırlaşacaq indiki şərtlər altında. Vizyon ondan ibarətdir ki, biz yalnız Qarabağ savaşı, yalnız ölkənin vətəndaşlarımızın artan sosial
imkanlarının zəifləməsi və problemlərin artması ilə bağlı, həm də pandemiya məsələsini unutmamalıyıq. Biz bir vasitə həm də COVID-19-la mübarizədə çox ağır durumdayıq. Mən sizə deyim ki, çox ağır durumdayıq. Bu detallı mən içərisinə girmək istəmirəm. Bilirsiniz ki, ölkənin səhiyyə sistemində çox acınacaqlı bir vəziyyət var, çox acınacaqlı çöküş var və bu mənada bizim ürək açan deyil, həm də pandemiya mübarizə məsələlərində vəziyyətimiz. Qarabağla bağlı məsələlərdə də kifayət qədər çətinliklər mövcuddur. Qarabağdan sərt qış mövsümü gəlir. Artıq bilirsiniz ki, Kəlbəcərdə və digər postlarımızda bizim əskərlərimiz artıq qarı qarşılayıblar, qarlı hava şəraitində xidmət göstərirlər. Bu digər tərəfdən də Rusiya sülh mərəmlilərinin Qarabağda bizim Xan kəndində belə deyək, xilaskar ordu obrazı yaratması, qoruyucu, mühafizə edici ordu obrazı yaratması və hətta belə bir heykəlin də orada ucaldılması bizim üçün həm də mənəvi, psixoloji bir baskı yaradıb və biz hər an hazır olmalıyıq ki, Azərbaycana təhdid və təcavüz ermənilər tərəfindən deyil, həm də erməni rus hərbi birləşmələri tərəfindən baş verə bilər və mən düşünürəm ki, həm də daxili siyasətin özündə yenidən bu həbslər, bu deyək ki, dəhşətli problemləri aradan qaldırmaq lazımdır. Ona görə ki, bu da daxili siyasətdə də bizim mütləq mənada o yaranan belə deyək, barış platformasına keçidi sürətləndirmək lazımdır. Əks halda bizim həm də daxili siyasətimizdə baş verən bu xoşagəlməz hallar ölkə vətəndaşlarının günü-gündən həm də hiddətlənməsinə gətirib çıxarır. Nəticə etibarilə biz bu yenidən həmin o milli birlik modelinə qayıtmalıyıq və milli birlikin təminatı fonunda həm də Azərbaycan dövlət büdcəsinin ədalətli idarə olunmasını və xalqlarımızın, millətimizin ləyaqətli, vətəndaşlarımızın ləyaqətli yaşam təminatını sürətli şəkildə qurmalıyıq. Əks halda ölkədə daxili ciddiyyətlərin və daxili çəkişmələrin də artmasına və nəticədə sosial partlayışın fonunda siyasi partlayışların da ola biləcəyini müşahidə edə bilərik. Çox təşəkkürlər. Əziz izləyicilər, nəzərdə çatdırıram ki, bizim bugünkü bağlantımızda qonağımız Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri İlqar Hüseynli idi. İzləyicilərdən çox xahiş edirəm ki, bizim efiri bəyənin, paylaşın ki, daha geniş auditoriyaya fikirlərimiz gedib çata bilsin. İlqar bəy, çox təşəkkürlər. Bütün izləyicilərimizə təşəkkür edirəm. Bugünkü yayımızı burada nöqtələyirik. Sağ olun, sağ olun. Çox sağ olun, sağ olun. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Amin. Var olun.